Həkimlərin səhv etmək ixtiyarı varmı sizcə? Həkim çalışmalıdır səhv etməsin. Səhv iki cür olur. Biri həkim bilə-bilə, demirəm, həkim demirəm. İnsan bilə-bilə bu səhv edir. Bilir ki, bunu səhv edir və ona gedir. Bir də insan bilmədən etdiyi bir şey səhv ola bilər. Mən düşünürəm ki, həkimin obyekti insan olduğu və insan həyatı olduğu üçün həkim maksimum səylərindən istifadə etməlidir ki, səhv etməsin. Və yaxud da ki, səhv edəndə də elə səhvlər olsun ki, o xəstənin həyatı bahasına başa gəlməsin və düzəldilməsi mümkün olan bir səhv olsun. Səhvsiz bu dünyada insan yoxdur. Biraz ilahiləşdirməyək məsələni. Hər zaman, hər yerdə deyildiyi kimi səhvsiz bir Allah, yəni ilahi qüvvədir. Ya ondan aşağıda hər kəsin səhv ola bilər. Amma səhvlər, yenə deyirəm, fərqli ola bilər. Elə səhvlər var ki, o bağışlanılmaz. Elə həkim səhv var ki, o bağışlanılmaz. Amma elə həkim səhv var ki, o, yəni ola biləcək səhvlər. Baxın, həqiqətən səhvlərin özü də iki qrupa bölünür. Yəni bu əməliyyatda bu səhv oluna bilər və bu əməliyyatda bu səhvi etmək olmaz. Yəni həkim bir mədə əməliyyatına gedir, bir səhlənkarlıqdan aortanı zədələyir, bu artıq bağışlanılmaz səhvdir. O artıq bağışlanılmaz səhvdir. Ehtiyatsızlıqdan baş verən bir səhvdir, amma bağışlanılmaz. Çünki o səhv zamanında o qanaxmanın qarşısını ala bilməsə xəstənin ölümünə nəticələnə bilər. Bax, belə bu qədər.